Şabran rayonunun ən qədim yaşayış məntəqələrindən olan Dağbilizi kəndində içməli su problemi yaşanır. Yerli sakinlər bildirir ki, bir neçə il öncə Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən kəndin içməli su təminatı ilə bağlı layihə həyata keçirilsə də problem həllini tapmayıb. Sakinlər hesab edir ki, buna səbəb layihənin düzgün yerdə icra olunmamasıdır. Belə ki, daimi su üçün layihə kəndin yuxarı hissəsində həyata keçirilməli idi. Lakin Azərsu əməkdaşları yaşayış məntəqəsinin aşağı hissəsindəki bulaqdan suyu nasoslar vasitəsilə kəndə vurub. Bu isə lazımi nəticəni verməyib. Buradan 100 metrlikdən burada bu aşağıda bir bulağımız var. Oradan da kəndin içinə su vurdular. O da 15 günlük oldu. Davadalar ordu çünki kəndin içindən kəndin içinə su vurmazlar. 100 metrdən bura suyu qaldırdım. Bu su vurma əvvəl o da çox su ehtiyatı yoxdur axı orada. Yəni bu sutka ərzində 1-2 ton su şey. Bu kənd böyük kənddir. 600 nəfərə qədər əhalisi var. 120-yə qədər yaşayış evi var bunun. İndi suya tələbat çoxdur. Su həyat mənbəyisi olmayan yerdə həyat yoxdur. Vəziyyətimiz, qadınların vəziyyəti çox çətindir. Yəni indi biz dünən sərəncamı eşitdik biz. Hörmətli, mərhəmətli prezidentimizin sərəncamını eşitdik. Biz inanırıq ki, bizim kəndimizə də o biri, yəni şimal bölgəsi kimi kətlərə çəkilən su bizim də kəndimizə çəkiləcək. Qabaqcadan dərin minnətdarlığımızı bildiririk hamımız. Çox sağ olun. Hazırda sakinlərin bir qismi içməli suyu pulla aldıqlarını deyirlər. Maddi imkanı aşağı olanlar isə müxtəlif vasitələrlə uzaq məsafədən su gətirirlər. Bu kəndin cəmaatı uzun illərdir ki, su problemindən əziyyət çəkirlər. Yəni suyu biz 2 kilometrdən məsələn kəndin ətrafında bulağı var, oradan əziyyətlə çəkirik. Sonra indi hal-hazırda traktorlarla, misalsın, maşınlarla su daşıyırıq, qıraq yerdən gətirirlər. Kəndin ətrafında sular var, ancaq ki, məişət üçün yararlıdır onlar, içməli su üçün yararlı deyil. 2 kilometr yerdən su gətirirlər. Mən pensiya çıxadınam. 45 il burada işləmişəm, müəllim işləmişəm. İndi hal-hazırda 5 ildir çıxmışam pensiyaya. Yarısın pensiyamın suyu verirəm. Ton. Ayda 100 manat. Onu deyə bilərəm ki, biz suyu çox çətinliklə əldə edirik. Təbəsindən gəlir su maşınlarla, maşınla. Reysə 60 manat. Mal qaramız qırılır. Kənddə olasa, mal saxlamaysan, nə tər olur, qırılır suna. Vəziyyətimiz ağırdır, o su çəhətçi. 2 ildir də bəlkə bu kranlar işləmir. Çəkiliş zamanı əraziyə gələn kənd icra nümayəndəsinin Mavini Xosrov Cavadov sakinlərə məlumat verdi ki, məsələ rayon rəhbərinin nəzarətindədir. Kəndin içməli su problemi ilə bağlı adiyyatı üzrə müraciətlər edilib. Tezliklə kənddə yeni artizyan quyusunun qazılacağı nəzərdə tutulub. Bu yaxın vaxtlarda bu artizyanla da əlaqədar bir yağları mən cəmaata da dedim ki, bu prezidentimiz, möhtərəm prezidentimiz qərar verib. Rayonlara pul ayrılıb, su qıtlığı ilə əlaqədar. Onun yəqin ki, bu kənddə də artezyanın düşməsi olacaq. Biri olacaq, ya ikisini qoyacaqlar, onu mən dəqiq deyə bilmərəm. Amma ki, bizə deyilib ki, o Dağbilici kəndində artezyan qazılacaq. İnanırıq ki, Xosrov Cavadovun dediyi yaxın zaman çox da uzaqda deyil. Yeni qazılacaq artizyan quyusu Dağbilici sakinlərinin içməli su həsrətinə bir dəfəlik son qoyacaq.